Salam əziz dostlar, əziz tarix sevərlər. Bu videoda mən sizə Xürrəmlər hərəkatını xəritədə göstərmək istəyirəm. Xürrəmlər hərəkatı Cənubi Azərbaycandan başlayıb. Cənubi Azərbaycanın bizim Şimali Azərbaycandakı Talışa yaxın hissəsində Bəzeyn dağlarında 816-cı ildə 3 il ərzində demək olar ki, bütün Cənubi Azərbaycanı Babək Xürrəmlərdən azad edir. Bəzi feodallar, məsələn Təbriz hakimi İbn Bəyiz, Mərənd Məliyi, İsmail Kürdi, hansı ki Kürdi idi, Babəkə tabi olur. Ümumiyyətlə, bu hərəkatda, hansı ki dünyada olan ən böyük hərəkatlardan biridir, 1 milyon insan məhv olur. Bu hərəkatda Kürdlər, sonra Albanlar, Ermənilər, Cənubi Azərbaycan, hətta Türklər belə iştirak edib. Bir çox millətlərin nümayəndəsi 1820-ci ildən sonra Babək Arazdan şimaldakı torpaqlara tabi edilir. Bir çox Alman və Erməni knyazlıqları Babəkdən asılı olur. Demək olar ki, şimalı və cənubu iki Azərbaycanı birləşdirən ilk şəxsiyyət olub Babək. Ona kimi uzun müddət Albaniya, Atropatena, Manna və Skif çarlığı olan Azərbaycan ərazisində 3 ilə cəmi 3 ilə Cənubi Azərbaycanı, sonra 2 ildə bütün Şimal Azərbaycan, cəmi 5 ilə bütün Azərbaycanı birləşdirib. Xürrəmlərin sayı 300 minə çatıb. Tarixçilərin bildiyinə görə Azərbaycanla deyiləndə, hansı ki ən böyük Azərbaycan ordusudur o tarixdə demək olar ki. 5 dəfə Babək Xürrəmdin ərəb sərkərdələrinə, ərəb ordularını məğlub edib. Hansı ki bu döyüşlərdə bir döyüşdə təkcə 30 min insan məhv olub. Ardıcıl 5-6 qələbə çalan dünyada hər sərkərdəyə nəsib olmur. Sonra xilafətin həddən artıq ciddi yanaşmasına görə Bizansa qarşı döyüşən ordunu da Babəkə göndərməsindən sonra bütün müttəfiqlərini xilafət Babəkin öz tərəfini çəkib ona qarşı göndərəndən sonra, həddən artıq böyük qüvvə göndərəndən sonra Xürrəmlər hərəkatı məhv olur tamamilə. Tarixdə ilk qırmızı bayraq qaldıran məhz Xürrəmlər olub. Təkcə bəz orunda 80 min Xürrəmi, 100 min ərəb həlak olub. Tarixin ən böyük döyüşlərindən biri, məsələn, Cənubi Azərbaycanda olub. Ümumiyyətlə, 21 il çəkən bu Xürrəmi ərəb müharibəsi dövründə 100 minlərlə, hətta 1 milyona yaxın insan məhv olub. Dinlədiyiniz üçün sağ olun.